Demeye mi olur lan hemen zulümle. Vəliyev zatın Cəbrayıl rayonuna məcburi köçürəm. Özüm belə deyim də tikinti işinə məşğulam, özüm ustayam, hər şeyi bacarıram da. Buranı özüm tikmişəm. Belə deyək də bu üçün müasir texnologiyanı istifadə edərək bu konstruksiyalı ev tikir. Tikmişdim tam hazırdır. İçində malyaj gedirdi. Buranı üstüz adı vurulu hazır evidir. Kənd səviyyəti dönəm gəldi. Elçin müəllim var. Bülbülənin kənd səviyyətidir. Gəldilər gördü dedim mən bir il bundan qabaq bu ev tikilib, xırda xırda tikmişəm. Sənədi də göstərdim ki, sizin öz verdiyi sənəddir. Yox dayandı, ustalar çıxartdı ki, yana haqqı verilmədi, buranın haqqı çatmayın. Bu günlə gecə burada narkomanlar var, iki qardaşlar Elçin Xəqani. Gecə göndərib olaraq benzin töküb, yandırıb. Qonşu mənə zəng vurub, gəlmişəm ki, gəldim ki, pajarına söndürüb. Getdim bölmədə ərzə yazdım. Elə evə təzə çatmışdım, təzədən dedilər ki, təzədən gəlib bura. O iki divarda qalmışdı. Gəldim ki, vurub dağıdır. Gəldim bunları iki qardaş içində tutdum, burada nəsə işləmişdim. Yaxalarını tutdum. Qorxdular belə deyim məndən. Dedi ki, bəs bizi Elçin göndərib bura. Elçin, yəni mənə Elçin elətdirib. Yəni kənd səviyyəti Elçin tapşırıb, icranın nümayəndəliyi. Yəni Elçin söhdürüb, onun iki dənə yanında belə deyək də işçiləri var. Mən bu hala 20 minə yaxın mənə ziyan vurub. Heç bir polisə zəng eləyirəm, Çoskov da onların 51-dir. 102-yə zəng eləyirəm, Çoskov deyirəm, heç kim də gəlmir. Baltanı da götürüblər iki qardaş əlinə. Yandırıblar, hələ də heç bir polis gəlib bura bir... Ki, nə olub, necə olub, gələn də yoxdur. Nə Çoskovya pul vermişəm, nə də kənd səviyyətinə, nə də icra hakimiyyətinə. Ona görə bu hala salıblar. Halbuki o ev də mənim evimdir. 7000 pul vermişəm, o evi tikmişəm. Oranı da bu hala salırlar. Belə pul vermişsən, bu hala salırlar. Pul verirsən, qalır. Mən də belə deyək də ölkə başçısından, yüksək məmurlardan, nazirlərdən, deputatlardan xahiş edirəm ki, bu harınlamış bu kənd səviyyəti bələdiyyələrdən yəni qulağının qabağını alsın. Bugünkü gün romanını satırlar 5000-ə, sotun 3000-ə bu günə biznes qurublar. Hərəsinin altında Land Cruiser kef edirlər. Amma bizi kimi yetim yesiri qoymurlar. Bax belə bu günə salıb. Suraxanı rayonu Bülbülə qəsəbəsidir. Samir Əliyev küçəsi sayılır bura. Bax bu günə salıb. Yəni belə nə deyim? Mən yəni montajı məni burdan çirkindirib. Halbuki bu yeri də yeri mən 36 minə almışam. Bax o evin yerinə bu yerini özlərindən almışam ha. Özlərin. Vətəndaşın özünə 20 min vermişəm. Birinə 16 min də özlərinə torpaq pulu vermişəm. Deyir sənədin yoxdur. Sənəd vermək üçün. Özləri sənəd verə-verə 2019-da sənəd almışam bura. Bax, buranı yıxıb bu günə qoyublar. İctimailəşdirib bunları, sən necə olmalı, bunlar rəzil olmalıdırlar. Bunlar, hər kəs bunların üzrünə tüpürməlidir. Bunlar ləyaqətin, şərəfin satmış insanlardır. Nə bilim, söz tapıb deyəmirəm.